İndi isə bugün açıqlamaları ilə demək olar ki, hamını sevindirən operativ qərargahın briefingi haqqında. Etiraf edək ki, o briefingdəki yumuşaldılmalarla bağlı açıqlamalar verilir. Bu, ümumilikdə əhval-ruhiyyəyə də təsir edir. Çöldə rahat nəfəs almağa imkan verməyən, amma sağlamlığımız xatirinə taxmağa məcbur olduğumuz maska məhdudiyyəti ləğv olunur. Ötən ilin oktyabrından bağlı qalan metro açılır. Bir ildən çoxdur fəaliyyətsiz qalan rayon avtobuslarına yaşıl işıq da yandırılır. Yumuşadılmaların siyahısı bununla bitmir. Daha hansı məhdudiyyətlər ləğv edilir? Ətraflı sıradakı sujetdən biləcəksiniz. 31 may tarixindən ləğv ediləcək qadağalardan başlayaq. Açıq havada maska taxmaq könüllü olacaq. Qapalı məkanlarda isə maskadan istifadə məcburidir. Eyni zamanda Bakı metropoliteni sərnişin daşıma fəaliyyətini bərpa edir. Metro xüsusi qrafik olmadan ənənəvi qaydada, yəni səhər saat 6-dan gecə saat 12-yə qədər işləyəcək. Amma hələlik şənbə bazar günlərini çıxmaq şərti ilə. Metronun fəaliyyətində təbii ki, deməli, müvafiq qaydalara uyğun olaraq maska, məsafə və dezinfeksiya tədbirləri mütləq tələb olunacaqdır. Və nəhayət 31 may tarixindən regionlar arası ictimai nəqliyyatın fəaliyyəti bərpa olunur. Burada da xüsusi qaydalarla maska, məsafə və dezinfeksiya tədbirləri. İyunun 10-undan isə işə düşəcək qərarlar da var. İbadət yerləri, iri ticarət mərkəzləri və idman və sağlamlıq mərkəzləri açılacaq. Bundan başqa çimərliklər də açıq olacaq, amma keçən ilki qaydalarla. Fəaliyyətinə icazə verilən məkanlardan idman və sağlamlıq mərkəzinə giriş isə yalnız COVID-19 pasportu ilə mümkün olacaq. COVID pasport dedikdə bu iki sertifikatdan ibarət olan bir sənəddir. Yəni hər iki sertifikatın adı COVID pasport kimi təqdim olunur. Birinci sertifikat peyvəndləşmə sertifikatıdır. Yəni bütün vətəndaşlar hansı ki iki peyvənd artıq alıblar, onlara deməli e-gov portalında xüsusi bir vaksinasiya sertifikatı formalaşdırılır. Həmin sertifikata hər bir vətəndaş e-təbib tətbiqi vasitəsilə çıxışı var və eyni zamanda da e-gov vasitəsilə onu çap eləyib şəkil forması, yəni kağız formasında da üzündə saxlaya bilər. Hər iki sertifikatın üzərində QR kod mövcuddur, yəni o elektron vasitəsilə elektron yoxlanılma imkanına malikdir. İkinci sertifikat isə immunitet sertifikatıdır. Bu da xəstələnib sağalmış insanlara tətbiq olunur, çünki bildiyiniz kimi onlara müəyyən dövr ərzində vaksinasiya tətbiq olunmur. Ona görə də immunitet sertifikatı da deməli COVID pasport kimi hesab olunur. COVID pasportu gələcəkdə qadağası ləğv olunan digər sahələrdə də tələb oluna bilər. Konsert, teatr, toy və digər şənliklər bura aiddir. Vaksinasiyanın sağlamlığımızla yanaşı ümumi icazələrdən yararlanma məsələsindəki əhəmiyyəti də bu şəkildə daha da artmış olur. İyulun 1-dən o obyektlərdəki 80% işçilər vaksinasiya və yaxud immunitet sertifikatına yoxdursa, həmin obyektlərə xəbərdarlıqlar ediləcək və hətta onlar bağlanıla bilər. Söhbət həm də dediyim kimi gələcəkdə konsert, teatr, kinoteatr və şənlik salonlarından da gedir. Briefingdə bildirildi ki, Azərbaycanda indiyədək 320 mindən çox insan yoluxub sağalmaqla immunitet qazanıb. Bundan başqa vurulan vaksin dozasının sayı 2 milyonu ötüb. İkinci dozasını vurduranların sayı 850 mindən çoxdur. Təbii ki, bu da müəyyən yumuşaldılmalara getməyə imkan verir. Vaksinləşmədə isə heç bir problem olmadığı bildirilir. Bugün Azərbaycanda 3 şirkət tərəfindən istehsal olunmuş 2 növ vaksin var. Yəni həm inaktivasiya olunmuş vaksinimiz var, həm vektor platformunda hazırlanmış 2 vaksinimiz var və bundan əlavə olaraq Pfizer BioNTech vaksini, yəni irəli günlərdə Azərbaycana gətiriləcəkdir. İstədiyiniz könüllü şəkildə seçdiyiniz vaksini gedib vurdura bilərsiniz. Peyvənd olunanların sayının artacağı, gündəlik yoluxma faizinin aşağı düşəcəyi halda yaxın gələcəkdə digər qadağaların da aradan qaldırıla biləcəyi deyildi.